Antiterror tədbirləri nəticəsində azad edilən ərazilərdə müsadirə edilən döyüş maşınları və silahlar məhz yaşayış məskənlərində aşkarlanıb. Ölkəmizdə fəaliyyət göstərən diplomatik korpus və hərbi ataşələr üçün təşkil olunmuş brifinqdə bununla bağlı fotoşəkillər təqdim olundu. Tapılan bəzi silahlar və raketlər 2021-ci ilin istehsalıdır. Onların bir çoxu 2020-ci ilin sonunda imzalanmış müqavilələr əsasında Ermənistan tərəfindən xarici ölkələrdən alınıb. These facts serve as clear evidence of the illegal military transportation from Armenia to Karabakh region preceding. Bu ərazilərdə hələ də silahsızlaşdırma prosesi davam edir. Yeni silah anbarları aşkarlanır. 19 sentyabra qədər qeydiyyatdan keçirilmədən qeyri-qanuni yollarla bu ərazilərə silahlar daşınmağa davam edib. Erməni silahlı qüvvələri mülki insanlara dronların hərbi məqsədlə istifadəsi ilə bağlı təlimlər keçib ki, bu dronlar vasitəsilə Azərbaycanın hərbi və mülki infrastrukturuna zərbələr vurulsun. Vətən müharibəsindən sonra Azərbaycan dəfələrlə bildirib ki, qeyri-qanuni erməni silahlı birləşmələri ərazilərimizə silah-sursat daşımağa davam edir. Həmçinin ərazilərimizin minalanması ilə bağlı beynəlxalq ictimaiyyətə narahatlıq ifadə olunub. Lakin bu çağırışlar cavabsız və reaksiyasız qalıb. For more than 30 years, not only 30 illik işğal dövründə Azərbaycan əraziləri yalnız işğal edilməyib, bu ərazilərə silah da daşınıb. Bu ərazilərdən silahların transferi üçün istifadə edilib. Azərbaycan, Ermənistan tərəfinin Qarabağdakı qanunsuz separatçı qurumu silahla təmin etməsi, bu ərazilərə minaların yerləşdirilməsi ilə bağlı faktlar təqdim edib. İndi də bu minalar mülki insanların həyatını təhdid edir. İşğaldan azad olunmuş ərazilərdə 44 günlük müharibədən sonra 10 mindən çox piyada əleyhinə, 3 mindən çox tank əleyhinə mina aşkarlanıb. 300-dən çox insan minaların qurbanı olub. Briefingdə 19 sentyabr lokal xarakterli antiterror tədbirlərini şərtləndirən amillərlə bağlı video görüntülər də diplomatik korpusun nümayəndələrinə nümayiş olundu. Vurğulandı ki, bu faktlar Azərbaycan ərazisində antiterror tədbirlərinin mümkün hücumların qarşısının alınması baxımından nə qədər vacib olduğunun növbəti sübutudur. Rövşən İlyasov, Orxan Qayıbov, Elvin Qəhrəmanov, Zaur Bayramov, ASTV Xəbər.